Ölkə ərazisindən axan çaylarda yaz-yay gürsulluq dövrü müşahidə olunur. Bunun nəticəsi olaraq Kür çayında suyun səviyyəsi xeyli artıb. Çayın səviyyəsinin qalxması Kürdəmir rayonunun Çərtəyəz kəndində yeraltı suların səviyyəsinin artmasına gətirib çıxarıb. Bu isə bəzi həyətyanı sahələrdə problemlərə səbəb olub. Dünən səhər saatlarından etibarən Azərbaycan Dövlət Su Ehtiyatları Agentliyinin tabeliyində olan Mil Qarabağ və Aşağı Şirvan kollektorlarının istismar idarəsinin texnikaları və canlı qüvvəsi əraziyə cəlb olunub. Texnikalar kanalları qazır, yeni borular qoyulur. Çərtəyəz kənd sakinləri görülən operativ tədbirlərə görə minnətdarlıqlarını bildiriblər. Onların sözlərinə görə kəndin müəyyən ərazilərində artan qurund sularının səviyyəsi artıq enməyə başlayıb. Azərbaycan Dövlət Su Ehtiyatları Agentliyinin yerli istismar idarəsinin nümayəndəsinin sözlərinə görə hazırda bütün lazımi tədbirlər görülür. Son dövrlər Kür çayında suyun səviyyəsinin qalxması ilə əlaqədar Kürdəmir rayonunun Çərtəyəz kəndində də qurund sularının səviyyəsinin qalxması müşahidə olunur. Kür çayının qorucu bəndinin yaxınlığında evlərin tikilməsinə əlaqədar yeraltı filtrasiyalar nəticəsində həmin həyətlərdə su səviyyəsinin qalxması müşahidə olunur. Əraziyə Dövlət Su Ehtiyatları Agentliyinin texnikalar cəlb olunub, yerli istismar idarələrinin texnikalar cəlb olunub, kəndin içərisində olan su daşıyıcı kanallar təmizlənir, daha dərin, daha böyük ölçüyə keçirilir. Həyətlərə gedən boru xətləri çıxarılaraq daha böyük diametrdə, daha böyük ölçüdə olan borularla əvəz olunur və görülən tədbirlər nəticəsində artıq kəndlərdə olan qurund sularının səviyyəsində yenmə müşahidə olunur. Bütün qüvvələrimizi səfərbər edərək yaxın günlərdə kəndin içərisində olan qurund sularının törətdiyi fəsadlar aradan qaldırılacaqdır. Qeyd edək ki, hazırda qabaqlayıcı tədbirlər olaraq əraziyə texnikalar cəlb edilib və növbəçilik təşkil olunub.